buyurur ey insanlar, Allah ayı sizə tərəf gəlir, özü ilə bərəkət, rəhmət və bağışlanma gətirir. Nə qədər olar gedir, hər il gedir yaxı təzdən. Ramazan ayı bitəcək, yenə gedəcək günahlarımızın dalıcan. Özümüzü tanıyırıq. Elə nəzər elə ki, bu dəfə getməyək, yorulduq gedib gəlməkdən. Yorulduq gedib gəlməkdən. Nə qədər biz eyni günahlardan Qədir gecəsində tövbə eləyib, təzdən eyni günahları təkrar eləyəcək. Ey Davud, Allah deyir, hansı dərddir bəndə qapıma gəldi, dərdinə dərman eləmədim. Hansı hacəti olan qapıma gəldi, hacətim vermədim. Hamıya qarşı rəhəmlidir. Kafir dedi ki, Musa Allah'a denən kindən onu Allah kimi qəbul edirəm, nə neymət istəyirəm, mən heç onu qəbul eləmirəm, heç neymətini də istəmirəm. Yenə də Musa Peyğəmbər xəcalətlə gəldi. İlahi, bir dinsiz bəndön, kafir bəndön belə söz dedi. Dedi ki, mən Allah'ı istəmirəm, onun neymətini də istəmirəm, üz çevirir çevirsin, əsəbi idi nədənsə, bilmirəm nə idi. Allah nə cavab versə yaxşıdır, Musa mənim salamı bəndəmə çatdır. Deyin ona ki, o bəndəlikdən əl çəksə də mən Allahlıqdan əl çəkməyəcəm. Mən yenə neymətlərimi verəcəm ona. Musa qayıdır, kafir kəsdi yolunu. Dedi, dedin Allah'a mənim sözümü? Dedim, dedi, bəli. Bəs nə dedi? Birinci sözü bu oldu ki, mən Allah dedi ki, salam deyim sənə onun adından. Kafir bəndəsinə salam göndərən Allahdır. Mənim Allahım sənə dedi ki, çatdırım, dedi ki, sən bəndəlikdən əl çəksən də Allah Allahlığından əl çəkməyəcək, o neymətlərini yağdıracaq. Deyir, bunu danışa-danışa Musa Peyğəmbər gördü, o kafir diz çöküb ağlayır. Deyir, Musa sənin Allahın belə Allahdır, bəs mən niyə indiyəcən tanımamışam? Mən niyə indiyəcən düşmən olmuşam? Musa nə gözəl Allahım var, mən onunla vuruşuram, o məndən əl çəkmir, dedi, bəli, mənim Allahım belədir. Tanış elə mən o Allahla, mən istəyirəm ömrümün qalan hissəsini ona bəndə olum. Bu Allaha günah eləməzlər. Mən Allahın huzurunda sizin hamınızın adından etiraf eləyirəm. Deyirəm, ilahi, qəsdən bilə-bilə günah eləmişik biz. Deyəm, məri bilməmişik. Qəflətdə olmamışıq, bilə-bilə günah eləmişik. İmam Hüseyin əleyhissalamın Ərəfə duasında var. Ənəlləzi etəmətdu. Mən o kəsəm ki, bilə-bilə günah elədim. Niyə o vaxtda məni vurmadın? Niyə cəza vermədin? Bilirsiniz, hədislərdə var ki, mələklər neçə yerdə Allaha etiraz eləyir. Deyir, ilahi, day, bəsdir, bu nə qədər abırsızlıq eləyir, bu nə qədər günah eləyir. Allah nə cavab verir? Deyir, dəyməyin, siz qarışmayın. Bəlkə Qədir gecəsində qayıdar. Hər il gəlir də Qədir gecəsində səsküyə düşür gəlir, axına düşür gəlir, dəyməyin. Həmin anda vura bilərdin. Günah üstündə vura bilərdin. Vurmadın, dedin ki, işiniz olmasın. Mənim bəndəmdir, mən bilərəm. İlahi, səndən xahiş edirəm, bu gecə məndən soruşma. Niyə gec gəlmisən, niyə indi gəlmisən? Demə mənə ki, iş işdən keçib, Allah eləməsin, həkimə gedirsən, bəzən baxır vəziyyəti və deyir, nə gec gəldin, iş işdən keçib, aparın. Düz deyim, həkim bəzi xəstə edir, əlaçsızdır, gec gəlmişsiniz, gecikdirmişsiniz. Elə bir günahkar var Allah desin ki, gec gəlmişsən, valla yoxdur. Allah həkimlər kimi demir. Hansı vəziyyətdə gəlirsənsə gəl, heç vaxt demir, buraxmısan, gecikmisən, vaxtı keçirmisən. Qayıt get, bir nəfəri qayıtarmır. Deyir ki, hasan gəlmisən, ölümcülsən, əsas gəlib çata bilmisən, bu lazım idi mənə. Ya ibadiyəllədinə əsrəfu alə ənfusihim. Ey mənim günahla özünə zülm eləyən bəndələrim, la təqnatu min rəhmətillah. Allahın rəhmətindən ümitsiz olmayın. İnnəllaha yəğfiru zunubə cəmi'a. Allah bütün günahları istisnasız, ən ağır günahları bağışlayar. Mən hədisdə görmüşəm, əməlləri yazan mələklər şikayət edir Allaha. Deyir, hər gün günah edir, yazırıq, biz utanırıq, bu utanmır. Yorulmuşuq bunun günahlarını yazmaqdan. Allah deyir, Allahın da olsun, mənim çox ürəyim yanır bu hədisləri oxuyanda. Allah deyir ki, amuruhum bis səbr. Mələklərə deyir ki, mənim mələklərim, darıxmayın, səbr eləyin. Elə bir atıya balasından şikayət edərləri bilməz nə desin. Mələklərə deyir, səbr eləyin, dözün, səbr eləyin. İnşallah qayıdar.
qayıdar. Bir gün peşman olar, dönər. Və gələndə nə deyir? Deyir, xoş gəlmişsiniz. Sizi gözləyirdim nə vaxtı, hardaydınız? Bütün bunları deyəndən sonra Allah bilirsiniz nə deyir? Deyir, bilirsiniz niyə mən belə rəftar edirəm? Və ənə əcvədül əcvədin və ərhəmur rahimin. Çünki mən səxavətlilərin səxavətlisiyəm. Çünki mən rəhimlilərin rəhimlisiyəm. Əleyhissalam Salmanın kəfəninə nə söz yazdı? Ən üstün səhabəsi idi Peyğəmbərin Salman. Əleyhissalam kəfəninə yazdı, Salman, səndən soruşsalar niyə əliboş gəlmisən? Dinən, mən kərim şəxsə qonaq gəlmişəm. Kərim şəxsin huzuruna əliboş gedərlər. Ədəbsiz diyorlar nəsə aparmaq. Bir oğlan anasına vəsiyyət elədi. Dedi, anam, mən bilirəm ürəyin gəlməyəcək, amma mən çox günahkaram, özümü tanıyıram. Mən öləndən sonra qədim cəmaat günahkarları dəfn eləməzmiş əvvəllər. Deyir, mənim cənazəmə yaxın düşməyəcəklər, amma sən məni kəndirlə bağla, sürüyə-sürüyə apar, cənazəmi apar. Deyirəm ki, ilahi, fərari bəndövü, səndən qaçan bəndövü gətirmişəm. Ana deyir, gözü yaşdı, günahkar oğlunun cənazəsini sürüyə-sürüyə, ağlaya-ağlaya deyir ki, oğlumun vəsiyyətidir. Demişdi, deyim sənə, ilahi, fərari səndən qaçan bəndövü gətirmişəm. Tez peyğəmbərlərin birinə vəhiy eləyir. Get dinən ki, ana, burax kəndirdən əli, onu bizə həval elə. Onu bizə həval elə, onu əziz qonaq kimi qarşılayacam. Allahı Allah bu gecə Əli ibn Əbu Talib andı verirəm. O qədər təvazökar idi, gəldi, dedi, ya Rəsulallah, Allaha dinən məni bağışlasın, mənim günahımdan keçsin. Peyğəmbər əlini duaya qaldırdı, Allahümmə bi haqqı Əli, iğfirli Əli, ilahi sənə and verirəm, Əliyə əlini bağışla, Əlinin haqqını and verirəm, əlini bağışla. Dedi, ya Rəsulallah, bu necə dua idi? Dedi, baxdım, hər tərəfə baxdım, səndən əziz bəndə tapmadım, Allah ona and verim, özvə and verdim. Bu gecə şəhadət yatağındadır. Bir nəfər dostlardan mənə yazdı ki, Həzrət Əbəlfəzin adını çəkin bugün. Elə bu söhbətimdə Həzrət Əbəlfəz də yad olunsun. Deyir, gözün açdı, baxdı, Əleyhisselam dedi ki, bəs Abbas Əbəlfəz hardadır? Dedilər, ya Əmir Əl-Möminin, o bir otaqdadır. Xəcalət çəkir, deyir, Fatimənin uşaqlarının yanında mənim nə işim var? Mənim nə ləyaqətim var Zəhranın balalarının yanında, deyənim. Düzdür, atam Əmir Əl-Möminindir. Anam ki, Fatimə deyil. Mənim anam bunların kənizidir. Mən bunların qulamıyam. Zeynəb gəldi. Xanım Zeynəb gəldi. Gördü, başını divara söküyüb, ağlayır. Əlindən tutdu, gətirdi. Deyir, Əleyhisselam gözünü açdı, Həzrət Əbəlfəzin əlini götürdü, İmam Hüseynin əlinə birləşdirdi. Dedi, Abbas Hüseynin bir çətin günü olar, o gün tək qalar, qərib olar, heç kəs olmaz. O gün qardaşı tək qoyma. Görürlər özündən gedir Əleyhisselam. Arada özünə gəlir, baxır, deyir, Allah, Allah fil Qur'an. Quranı sizə tapşırıram. Allah, Allah, fissəlah, namazı sizə tapşırıram. Yenə gözünü yumur, gözünü açır, deyir, Allah, Allah, fil əytam, yetimləri sizə tapşırıram. Nə qədər ki, özü sağ idi, yetimlərə deyirdi, sizdən soruşsalar, deməyin ki, biz yetimi. Deyin, bizim atamız Əlidir, siz atasız deyilsiniz. Bundan da sonra oğlanlarına vəsiyyət edir, deyir, Yetimləri sizə tapşırıram. Yenə gözün yumdu, gördülər ki, yenə gözün açdı, nəsə pıçıltı ilə deyir, taqətdən düşüb. Gördülər, yavaş-yavaş deyir, salam olsun sizə, ey Allahın mələkləri. Salam olsun sizə, ey Peyğəmbərlər. Salam olsun sənə, ya Rəsulallah. Baxdı, dedi, əməl eləyənlər bu məqam üçün əməl eləsinlər. Peyğəmbərə, Həzrət Zəhraya salam dedi, gördülər, ruhu pərvaz elədi. Evdən ağlamaq səsi ucaldı. Bu gecənin qaranlığında İmam Həsən aparır əlini dəfn eləməyə. Aparır qaranlıqda dəfn eləyir, qayıdır. Görür bir xarabalığın içində
bir nəfər qoca kişinin sızıltı səsi gəlir. Ağlaya-ağlaya deyir, Həbibi, Həbibi, ərəb dilində Həbibi, yəni ey istəyilim, ey sevdiyim şəxs, Həbibi, Həbibi. Görür ki, bu yaman sızıltı ilə ağlayır. Daxil olur, xərabiyə deyir, ay, aqsaqqal, ya şeyh, niyə görə belə narahatsan? Deyir, ağa, mən cüzam xəstəsiyəm, dəri xəstəsiyəm, öz yaxınlarım məni evdən çıxardıb, şəhərdən çıxardıblar, bu xarabalıqda qalıram. Heç kəs mənə yaxın gəlmir. Amma bir mehriban ağa var idi, gözüm də görmürdü o kimdir. Hər gecə gəlirdi, mənim başımı alırdı dizinin üstünə, mənə yemək gətirirdi, mənə nəvaziş eləyirdi. Bir gündür gəlmir, nigaranam. Görəsən kimdir o? Gəlmir, gözüm qalıb onun yolunda. İmam Həsən deyir, heç bilirsən o kim idi? O möminlər əmiri Əli ibn Əbi Talib. O mənim atamdır. İndi onu dəfn eləyib qayıdırıq. Deyir, ağladı. Dedi, ağa bir xahiş eləyəsəm olar, mən aparın onun məzarının üstünə. Mən bilmirdim o Əli idi. Məzarı gizli olan Həzrət Əlinin qəbrinə məhrəm olur o adam. Gətirirlər, deyir, əllərini deyir İmam Həsənə ki, əlimi qoy qəbrin üstünə, əlini aparır, qoyur, ağlaya-ağlaya deyir, Həbibi, Həbibi, deyir, o qədər deyir, deyir, canı bədənindən çıxır. O da qovuşur öz ağasına, öz mövlasına. Mən də əleyhissalamdan belə bir nəzər istəyirəm bu gecə. Bizə nəzər eləsin, bizə baxsın ki, biz də ömrümüzün sonuna qədər bu qapıdan ayrılmayaq. Həmişə bu qapıda qalaq. Bu Qədir gecəsində əsas istəklərimizdən biri budur.